Soy Production'ın təqdimatında. Başa düşmədim. Sən uşaqsan, sən dalaşan yaşdasan. Vzroslıy malçik. Ay, Bahar, sən də deyən də qurban olum. Bəs yaxşı, mənim hansı yaşımdır? Yaşımın hansı dövrüdür? Neynəməliydim, Sən niyə gedib sazı onun başında qırırsan? Qırmamışam, köküləmişəm. Başa düşmədim. Sazı başda kökülüyürlər. Yazığın başı yarılmışdı. Bahar, hələ ona o da azdı. Niyə? Gedirdim Bahar. Birdən çıxdı qabağıma. Başladı gic-gic danışmağa ki, biz Baharla evlənəcəyik, mən Baharı sevirəm. Sonra da mənə eşşək armudu deyir. Başım çöndü, mən də cəzasını verdim də. Sən onu bil ki, dünya da dağılsa, mənim avdıya ərə getmək fikrim yoxdur. Düzdür, birinə gedəcəm, amma bu avda olmayacaq. Mən də elə onu ona başa saldım. Görərsən, aslan acığına birini tapıb ərə gedəcəm. Uyuyur. Laf yaxşı. Dostlar, deməli, nə yazmışsınız? Hə, mənim ərim əlbəttə ki, var. İndi ərim yanımda yoxdur, amma mənim ərim var. Yəni, ərdəyəm mən. Ərli bir qadınam. Hara gedib? Ha, o məsələ var idi. Gedib o məsələni həll eləməyə, bax, onların cavabını verib gələcək. Mənim ərim. Ərim mənim pisliyim. Gələndə gələcəksiniz. Məki. Kimsə gəldi? Ay, dədə. Nazlar, istiqlayın. Hanı dədən? Dədən gedib dedi, o dostum gələcək onu qarşılamağa. Siz neynədiniz, sənəd ala bildiniz? Hə, canım, aldıq deyə inanmırdınız. Özə gözünüz aydın, üçü də oğlandı. Mən inanmırdım. Mən elə şey deməmişəm, mən niyə elə şey deyim ki? O, sən onu apar, göstər, o inanmayan atama ye. Məhuşma qalıb. Axşamınız xeyr, tanış olun. Mənim 30 illik dostum Bayram Əkim. Buyur, gəl, xoş gəlirsən. Sağ ol, Mələkim. Sağ ol. Buyur, xoş gəlin. Bu da mənim qonaq otağımdır. Qonaq otağı deyəndə sən yad adam deyilsən, elin adamı sən. Sağ ol, sağ ol. Yaxşıdır, yaxşıdır. Vətər darıxmışdır. Buyur, keç ələ, keç ələ. Yaxşı, tanış eləmədin, kimlər? Tanış eləmədin, tanış eləyim də. Oğlum Aslan, özə həkimdir sən, əmkarındır. Nə yaxşı. Plastik rekonstruktiv cərrah, mən sirsifədir. Yadıqə gəlir. Bayram əmin, şah vaxtı. Şimdi, diya görüm, haradan yanına gəlsin. Mən onu axırıcı dəfə görəyəndə, balaca uşaq idi. Yanımda da bir dəfə gəldi, oturdu qıcağında, bir dəfə görəm. Bayram əkim, o xatirələr xoş xatirələr saxlayaq sonra, yəni, sonra danışaq. Keç ələ, keç ələ. Sıraq gələk. Gələksən, buraya. Allah, Allah, yox, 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 Tam da gəlinimiz deyil də, belə deyim, nətər deyim ki, tam gəlinimiz deyil. Sən də qarışdırsa, Halimi, bu gəlin bəyəm,
düdəndən qalan tortdur, yoxsa ad günündən qalan yarımçıq araqdır, necə bu tamdır? Yo, tortdur, tortdur. Tortdur. Zarafatla qalmışlar. Yox, belə də vəziyyət. İndi bir iki dənə sənətçünə dişi qalıbdır. Tam onda həll olsun, bizim evdə gəlin kimi ilərləyəcək. Hə, dostum, sən də köhnə adətindən əl çəkmirsən də. Bu evi göndərmişsən ya da mühasibətlik otaqdır. Peşəl var. Ayət abi, bu sənət-sünət də hazır, bir dənə baxa bilərsin sən. Yaxşı, yaxşı, sonra baxarıq. Nağdı bax da. Sonra baxarıq da. İndi 40 ilin başında bir dostum gəlibdi. Bir çaydan zaddan, ha Ceyran, bir çaydan zaddan ver. Demək belədirsə, xoşbəxt olun. Qızım, bax, çalışın bir-birinizin sirrini heç kimə verməyin. Bir-birinizə etibar edin, bir-birinizi incitməyin. Allah mübarək eləsin, xoşbəxt olun. Sağ ol. Çalışarıq. Hə, çalışarıq. Bahar, bəsdir da bu evlənmək məsələsi. Güyə evlənənlərin əli bala batır. Səhər açılandan iki dəfə işlətmirsən bu sözü. Niyə başa düşmürsən? Deyirəm ki, bu özünü Roziya oxşadan o xəzəngül qımıllıdır, nədir? Aslandan ki, hamilədir. Mən də elə onların acığına birini tapıb ərə gedəcəm, aslanı yandırıb yaxacaq. Bu vidir. Bildim, Bahar, getmək istəyirsən, get. Amma gedəndə sağva, solva bax, qarşıva bax. Səsi gəlmir bunu. Uğurlarımın açarıdır. İlədir deyirsən ki, sağın, solun. Kimdir o mən istəyən ki, mən xəbərim yoxdur. Kimdir o? Kim olacaq? Mən. Ay, day oğlum. Nə sən? Sənlə mənim aramda dağlar qədər, hətta silsilə dağlar qədər fərq var. Sən mənim daim oğlusan. Mən sənə bibim qızıyam. Mən sənə qardaş gözüylə baxıram. Sənlə deyil, kimdə axı mənim ətrafımdakı ki, mən onu görmürəm. Sənin ətrafında heç kim ola bilməz. O sazla fala baxan avdıydı, onu da rədd elədim, başa saldım. O avdı elə sır tıxdı ki, o təzədən o sazı izolentləyib bir də gələcək üstümə. Görərsən. Qoy gəlsin. Bahar, qoy gəlsin. Gecən xeyrə qalsın. Xeyrə qalsın. Sağ ol. Bax, sən niyə gedirsən ki, sənə bu hala qoysuna döyüb öldürsünlər? Olmadı da. Eləmə. Dedim, axı, döyməyiblər. Yıxılmışam. Belə yıxılmaq olur, ay balam. Biz aramızda qalsın, məni qınama. Amma elə bir səni yerinə sürüyüblər. Heyf ki, təkdə öldülər da. Talpa gəlmişdi. Yox, yox, yenə talpa. Birinci yumruq dəyəndən sonra gördümə bu yumruqların təpiklərin sayı çoxalır. Özdə elə bil ki, təpiyi hamısı eyni vaxta vururdu. Can, sən onlara nə dedin ki, bax, səni belə buduyublar? Qoydular ki, nəsə deyim. Elə çatan kimi nə təpiyi yumruqla vurdursa, ürəyim getdi. Özümdən getdim, elə bil Mike Tyson'ın başı olub mənə vurdu. Can, sən deyim ki, sən ürəyin gedib deyə onların gücü çatıb, ürəyin gedisəydi onların gücü sənə çatmazdı. Yox, da, elə deyil. Deməli, məni vırırdı, huşumu itirirdim, ürəyim gedirdi. Təzdən məni ayıldırdı, bir də döyürdü. Ürəyim gedirdi, bir də ayıldırdı. Uzun sözün qısası məni ancaq ayıldıb döyüb. Bu əlləri qurusun, əlləri qurusun. Elə bizdə də elə sizdə kimdir, indi həkim, yavaş-yavaş, bəli, siz çayınızı için. Əlam Rəbbələ, bu söhbətini çox eşmişəm, sən danışıyorum, sizdə nə var, nə yox, nə var? Belədir də, inayət. Bizim işdə o qədər belə əndirəbadə adamlar çıxır ki, qabamıza. Aslan oğlum, o yaxşı bilə, eləsən. Demək, bir də görsən, biri gəlir ki, mən qız istəmirəm, oğlan istəyirəm.
Ha, biri gəlir ki, mənim oğluma Brad Pitt'i oxşasa. Ha, bir de görsə, biri kamera çiğnində girib içəri ki, mən bu əməliyyatı çəkmək istəyirəm. Birbaşa doğuş evinə. Ha, doğuş evinə. Biraz, deyə var, deyə də bilmək olmur ki, bura sənə üçün kino studiya döyür. Bura doğum evidir. Sən canın, doğrudan ilə adamlar var. O, odur, bir de. Hayat, hələ mənə gələn zəhləri eşitsən, tükün biz durar. Ha, hə. Bir dəfə gələn hazırlaşırıq doğum operasiyaya, bir də görüb qapı açıldı. Necə düşərsin? Bir dəyə çəyir sintezatır. Dalıyız iki dəyə kolonka. Kamera çəkər çiğnində gəlir. Ama hələ bir gələk ki, doğum evi otaq, hələ bir gələk ki, banket salıcaqdır. Deyir, bana ki, sən neyinsən? Buna sənəçin dedi, mənə dedirsə yaxşıdır. Ha. Keyfi dökürdü. Bilirsiniz, mən əxtələmişəm ki, mənim evladım dünyaya gələndə o belə padmuzika, musiqi sədaları altında qəlsin. Dünya sənin, dünya mənim, dünya həkim. Dedim, ki, daha bu qədər maya bıraxmış, hələ bir dəfəli Niyamətdin Musayevi də çağırardın. Bələsə şey olur. Səhdən işiymiş sizin də işin. Hələ onu deyim sənə. Ha. Bir də görürsən ki, biri gəlir yama xanımlardan, deyir ki, mənim üçün saxta sənət düzəld, güya ki, mən hamiləyəm. Saxta hamilə də olar. İndi gəlir deyirlər də. Ayıb olsun elələrlə, ayıb olsun. Çayla əmələ gəlməyəcək, belə bir surasın. Dur, get Ceyrana denən ki, bir düzəməli bir surasın da. Qurtumu vurum, gedirəm. Əzrət çəkmə, sən də də əbi yox da. Ay, nə edir? Olsun, olsun, yaxşı da. Nəsiyyətə var ki, xoş deyin, için. Bravo. Elə yeri gəlmişkən deyim ki, bizim bu gəlinimiz də rəhmətli kifayət demişkən, əyağı ağırdır da. Bak, yaşadır, təbrik edirəm, təbrik edirəm. Sağ ol. Bravo. Şeylə, belə əmələ gəlməyəcək, belə niyə, biləm, köhnəm vuranısan. Yemək hazır olana kimi gedim padvaldan, yaxşı tofqa gəlibdi, oradan, rayondan. Allah, yaxşı, yaxşı. Gətirib gəlirlər. Yaxşı, yaxşı, bələ, burada varam, özüm sizi yavaş yavaş. Açıqın deyim, elə pis adam deyildi, yaxşı adam idi. Hələ, sağ olsun, yerə yıxılanda məni vırmırdı. Məni gətirdi, evdə düşürdü, eləmə, ola bilsin ki, bu yaxınlarda görüşdük yerə. Ay, Allah, yenə dalaşasınız, revanş olacaq, hə? Ha, yox, nə dalaşma, dalaşmayacaq. Bu yolda məni gətirəndə sual elədi. Dedi, nə işlə məşğulsən? Dedim ki, mən... Nəsən? Animatoram. Dedi, Allah yaxşı, bu yaxınlarda uşağın adı gün olacaq. Elə bir adam axtarmayım da, sən gələrsən, sən yad adam böyürsən, ha? Nə bilim, vallahi bir şey, nə bilim. Görsən, Ceyran, hər işdə bir xeyir var, ey. Amma sən elə hər belə döyüləndən sonra bir dənə zakas tutsan, elə xəstəxanalardan çıxmarsan, vallahi. Görüm də. Bayram həkim, nə olar, sizdən xayiş edirəm də, heç kim bilməsin ki, mən sizin yanınıza gəlmişəm saxta sənət düzəltdirməyə. Ona elə baxarıq. Barbarim, səndə soruşmaq yadımdan çıxdıyım. Dünən o sənə zəhk gəldi. Hüseyin bot kimi götürüldü neyə sən? Gələndə sonra demək, ne hara getmişdin ki? Zövqüm, bu nə deməkdir? Anket doldurursan? Ödün deyivin kişisiyəm də, bir bilməliyəm də, bir kim ara gedir, kim ara gedir. Kişi döyüləm mə? Aa, hər şeylə burnunu soğursan, hər şeylə maraqlanırsan. Bəsdir də. Aa, bax, belə eləyirsən deyə başa belə şeylər gəlir də sən. Dünənki məsələ hələ soymayıb. Anxvatit də, o söhbəti bağladıq da elə bil ki, adamı gətirik sevgilisinə təhvil verdik, getdik. Yazıq topuş da dedi ki, o kişinin heç bir günahı yoxdur. Ana, sən gələndə xərası hala zövqəmi suda boğurdu. Ah, ay topuş, ay xala sənə qurban olsun. Sən onu səhv görmüsən, mən heç zövqəmini suda boğaram, yox, elə şey olar. O yıxılmışdı, ürəyə getmişdi. Mən də getdim, su gətirdim, çilədim bunun üzünə ki, ayılsın da, bəs nə? Ona bax, zövqəmiyə. Bax, balı kimi bir şeydir, özü də piraniya. Suyun altına düşsə də, orada da nəfəs ala bilir. Zövqəmi balıqdan çox balına oxşayır. Xeyransa, sən canı bağla bu söhbəti. Uşağın yanında min dəfə demişəm, belə söhbətlər eləmə.
Çok uzattın ne? Yaxşı, yaxşı. Yaxşı, onda sən danış görüm, dünən hardaydın? Heç nə. Bu sazla falan baxan, dayı oğluna nəsə deyib, dayı oğlu da sazı bunun başında köklüyüb. Geyib düşmüşdü, nəyisə polis idarəsindən. Getdim oradan, çıxartdım onu. Özə başa saldım ki, sən belə çox da mənim işlərimə qarışma. Ay, sağ ol. Çörək rahatladı. Nə, indi rahatladı. Ay, sağ ol. Çayvi, çörəvi. Böyük şey. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş olsun, xoş olsun. Necəsiniz? Sağ ol, sağ ol. Xoş gördük sizi də. Sağ ol. Mən o sən sənət sünət demişdim. Onu o sənətləri qoymuşam sənin otağına. Mən tələsirəm özün baxarsın. Yaxşı. Yaxşı. Oldu, oldu, sağ ol. Ay qızım, bir dəqiqə ayaq saxla. Mən istəyirəm ki, sənin ki bu uşağın olacaq ha inşallah. O doğuşu mən bu dostum qəbulləsin. Bundan peşəkar həkim var. İnayət müəllim, narahat olmayın. Yəni, bayram həkimə əziyyət verməyək, mənim öz həkimim var. Roza xan, siz narahat olmayın. Heç bir əziyyət yoxdur. Sizin doğuşu şəxsən mən özüm qəbul edəcəyəm. Bu şad xəbəri də gəlib dostum İnayətə deyəcəm. Bəli. Muşluluq məndədir, onda həmən günü. Əli cümündə olsun, əyvəl. Qaniş. Bəli. Na? Yaxşı qardaş, salamat olun. Tez-tez gəlin, tez-tez gəlin. İstirahatdəsən, olur. Müdür, sənin keçəmədiyin oyun var, dördüncü level-ə gəlmişəm. Mən oyun oynayıram. Hə? Hə? Sənə deməmişəm ki, qoca doktoru bıraxma bura. Ay, müdür, mən ona nəyə bilərəm axı? Nətər nəyə bilərəm? Bədəni və bax, cüssəvə bax. Sən bir dəfə qışqırsan, onun ürəyi partlayar. Başıma dönüm, ay müdür. Mən belə olmağıma baxmayın. Ağcıyan adamam mən. Bax balaca, doğuşan boyda ürəyim var mənim. Doğuşan boyda, bax balacadır. Hə, bildim də. Amma naharda iki dənə doğuşanı birdən yiyirsən, imanış. Ay müdür, gəl otur. Gəl otur, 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 otur. Birini bilirsən, birini bilmirsən. Hə. Mən yalan danışan adam deyiləm. Hə. Sabah bir gün. Kafedə dava düşər. Mənim maksimum eləyəcəyim sənə motivasiya verməkdir. Deyəcəyim ki, şirsən, aslansan, pəhlivansan, mənim müdürüm. Deyəcəyim, kənarda deyənəcəm. Başqa məndən heç şey gözləmə. Malaş, yaxına gəl. Bu dəqiqə ağızın üstündən bir şapalaq qoyacam. İç səsi verəsən burada. Mənim müdür? Hə. Buradan da vur, buradan da vur. Neyini bu doktor səni? Gəlir çayını içir, çay boynunu verir. Düz əməlli adamdır da. Daha elə müştəri yox deyə. Neynəmiyib, sevgimi alıb əlindən. Bu xanım var ya yanındakı, Rozanın uşağı. O doktordan hamilədir. Çox ona görə qəzəbliyəm buna. Nədir, nədir? Açot doldursan. Yox, gedişinlə məşğul ol. Dərdəşirik də, müdür işçi. Ay, gedişinlə məşğul ol. Get çay gətir mənə. Bəlkə masaj eləyim. Gəl masaj elə, gəl. Yox, yox, yox. Get çay gətir, sonra masaj eləyərsin. Gedim, çay gətirim, gəlim. Hə, tez, tez. Sən də bir az işlə, az iş başında işmək olmaz. Olmur da, yaxşı. Hər şeyə görə sağ ol. Yaxşı ol. Gedim bədə. Amma, bura bax. Keçən səfər dedim, gələcəm, 30 ildən sonra gəldim. Daha helə eləm, ha. Çünki 30 ildən sonra gəlsən, çətim sən məni buralarda tapasan. Hə, yəni... Köçürsən, köçürsən gəlir. Köçəcəm, intihası hamı köçdüyü yerə. Hə, yox, yox, yox. Tez də hələ, tez də. Hə, narahat olma. Maləm, çox adamın mağarın qalanda söz deyəcək. De, oldu, öpürəm. Oldu, sağ ol, bacmaz elimdən qurdu. Sən oldum, sağ ol. Oldu, sağ ol. Keç də, keç, soğuk olasın. Sən öpən də, sən nə istəyirəm? İndikilə iki dəfə öpüşür, biz köhnələrdənik. Bir dəfə bəlim. Oldu, sağ ol, sağ ol. Eşk olsun. Sağ ol, sağ ol. Keç də, keç, mən də gedim də. Köhnə dostlar şeydi, adamın rəyi açılır. Roza, sən hara gedirsən? Rəfiqəm Əlvanla görüşüb gələcəm. Hə, yaxşı, get. Get, yaxşı.
Bu bayramın danışıqları məni elə bil yuxudan oyatdı. Deyirəm, birdən Roza gedər, saxta sənət düzəldər. Yaxşısı budur, gedim bir yoxlayım, görüm o sənət saxtaya oxşuyur, yoxsa oxşamır. Ay Xeyransa, sən o dədən o burma bığlarının adını çəkirəm. Ya, sən zən o açarı ver, gedim taksidə içdim 5-10 man pul qazanım da məni. Zövqü? Həm. Mənim dədəmin adını çəkmə. Qoy rahat yatdığı yerdə yatsın. Bilirsən ki, mənim ən həssas nöqtəmdir dədəm. Bəsdə. Hadi bildim də, onda ver də, açarı ver də, ay Xeyransa. Olmaz. Olmaz. Bax, sən taksiyə çıxırsan, belə problemlər başımıza gəlir. Başa düşdün? Güya ki, sən taksidən belə baba pul qazanırsan axı. Ay Xeyransa, onsuz adam aparmıram, indi. İndi nəsə beş aparam, A nöqtəsindən, B nöqtəsindən aparıb, qoyuram, gəlirəm, çıxıb gəlirəm evə də, və salamda. Dəqiq. 100%. Zövqü, indi getsən neçə saat gələrsən? Bir saat evdəyəm. Qəti narahat olma, bir saat evdəyəm. Yox, bir saat çox oldu. Hə? 45 dəqiqəyə. Əgər sən burada olmasan Zövqü, məndən incimə. Bax, məndən incimə sonra demək ki, Xeyransa demədi. Yax, ver, açarı ver. Bax, dedim ha. Dedim. Allah. Sağ ol, ey. Zövqü. Həm. Bura gəl görüm. Buna baxıyım. Bura gəl də. Hə, də, gəlim, hə. Benzin vurmağa pulum var. Hə, yoxdur, pulum zəhəm yoxdur. Yoxun da, hə? Həmişəki kimi. Həmişəki kimi. Gən görək. Oyə. Ha, yox, oyə. Bu çox olar. Allah, bəsündür. Sağ ol, Xeyransa. Gəl, bir səni mat eləyim, gedim. Lazım deyil. Öpmə. Yaxşı, onda. Gedim şiftərimi görməyəmə. Zövqü. Hə. Yaxşı da gəl, maç eləyəm. Ay, topuş. Nə var, ay aslan, nə var? Qovuram, yenə gəlirsən. Axırda elə eləyəcəksən ki, pişik kimi bığlarını kəsəcəm, aparacam, azdıracam, bir yolu tapmayasan. Nə var? Ona sözlə, madəyəsən. Mən elə bildim, sən tək mənə görə qəddarsan, amma sən demə, sən ev heyvanlarına qarşı da qəddarıymışsan. Mən sənin keçmiş həyat yoldaşın olmuşam, keçmiş ərin olmuşam. Hə, bax, onu düz deyirsən. Keçmiş ərim olmuşsan. Ona görə də ürəyin istədiyini deyə bilərsən. Oturmuşdum səhər, zavtırıq eləyirdim. Bir də gördüm ki, mən darıxıram. Baxdım, sağma salma ki, mən uşağımızdan ötürü darıxıram, topuşdan ötürü darıxıram. Mən fikirləşirəm ki, bizim qovuşmamız ən azı uşağa görə mütləqdir. Labiddir biz qovuşmalıyıq. Həm də ki, sən narahat olma, yəni o məsələni də öz problemi həll edəcəm. Heç bir problemi narahat olmasan. Salam mələkim, bilirəm, vacib işimiz var, ona görə də sağ olun. Aslan. Hay can, hə, buyur. Özün başa düşdün də. Ha, nə, neyinim? Lazım deyil problemləri həll eləmək, qovuşmam, çünki mən ərə gedəcəm. Kimə? Sənlik deyil. Yox, necə yəni mənlik deyil? Mən soruşuram, kimə gedir, bilməliyəm mən sən? Çıx. Mən xaiş edəm. Xaiş edəm. Çıxaq, çıxaq. Kimə? Çıxaq, qapını çöldən bağlayaq. Çıxaq. Aha. Deyim sən də? Çıxaq, çıxaq, çıxaq. Çıxaq, çıxaq, çıxaq. Kimə? Ay, Bahar, kimə? Bahar! Bayramə kim? Hə? Bir dəqiqə. Nə oldu? Mən axı dedim sizə, bu barədə heç kimə heç nə deməyin. Mən nə dedim ki? Uşaq da eləmir, orada 2 dəqiqədən bir söz atırdınız. Özə deyirsiniz ki, şəxsən özüm girəcəm doğuma. Siz mənim həyatıma girməyin, doğuma girməyə ehtiyac yoxdur. Birincisi, bu sizin öz şəxs işinizdir. Özünüz bilərsiniz. İkincisi də onsuz da bu fırıldağın üstü geçsiniz, açılacaq. Yaxşısı budur ki, sən get normal ərə, uşağın olsun, daha bu saxta sənətini sən neynirsən axı? Uşaq zat doğmaq istəmirəm. Bu cürə figuran pozuları, neynirəm uşağı? Mən üzr istəyirəm, sənin olsun da figuran pozulub. Bu hərəkətlərə görə özün də pozulacaqsın. Başa düşmədim, Bayram həkim, nə demək istəyirsiniz? Nə deməkdir? Demədim ki, başa düşəsən. Onsuz da görürəm ki, başa düşən deyilsin.
Yaxşısı budur. Sən pulu mənə ver. Mən də bu məsələni heç kimə deməyim. Oldu. Saxta deyil ki, saxtaya doxşamır, peçatı zadı hər şey öz yerində. Gələk bir bayramla bir məsləhətdəşim, onun başı çıxar belə şeylərdən. Hə, bu harda qaldı bu mərifət? Ay mərifət! Ay mərifətsiz, ə? Dəyərli ənkə böyücü, əgər siz orada qeyri-etik işlərlə məşğul deyilsinizsə, mən içəri daxil olun. Ay, gəl dedim. Olar mı? Nədir, olar da. Ax, sadəcə əyləşmişsiniz. Nə olubdur, məni çağırmışsınız? Keç otur. Burada mı? Bəli. Ah, ah, ah. Yıxılmaram ki. Ayaq, sındırmasan yox. De görüm. Otur. Yavaş, ehtiyatlı ol. Səndə indi biraz mərifət var, biraz qanacaq var, biraz tərbiyə var, biraz təlim var. Belə də, yəni, hərəsindən biraz... Biraz nədir? Əməlli başlı hamısından da var. Hədi, yaxşı, deyək hamısından əməlli başlı var deyən, sən mənə yalan danışmarsan. Ayıbdır, dəyərli qaynatam, gözəl ənkə böyücüm. Mərifəti tanıyan uşaqdan böyüyə hər kəs bilir ki, mərifət mərifətsizlik edib yalan danışmaz. Hə, yaxşı. Bax, indi Ceyrana telefon aldın. Pulunu da mən verəcəm, o heç. O telefonu ondan geri alası deyiləm. Amma məni bir sual maraqlandırır. Buyurun. O Ceyranın 40 telefonunu mənim cibimə kim qoyur? Dəyərli qaynatam, özünüz də dediniz ki, mənim şəxsiyyətim, ləyaqətim, əxlaqım, mərifətim var. O nöqtəyi nəzərdən mən heç kimə şər ata bilmərəm. Amma mənə cüzi... İmkan verin, şərait yaradın. Mən onun kim olduğunu tapıb sizə deyim. Yaxşı, lap yaxşı. De. Bunu sizə görə edəcəm. Şəxsən sizə görə mən bu ağır yükün altına girəcəyəm. Sizə görə... Yaxşı da bu də qobusu qoluqı da mən qıracam. Bildik də bildik. Neçə? Yüzlük əskinaz. Razısınız mı? Hə, yaxşı, razıyam. Onda behi görüm. Hala. Bu beşlikdir. Mənsə beh istədim. Əməlli başlı beh. O sınıq qolunun yaman oynadı sən, ha. Hala. Beş də versəniz, bizim işimiz düzələr. Hala. Ax, gözəl insan. Narahat olmayın. Çox keçməz, sevindirəcəyəm sizi. 80 manatım sizdə qaldı, dəyərli qaynatam. Ah, ah, ah. Aslanım, mən gəldim. Yaxşı elədin, elə sevindim, elə sevindim, gəl. Sən bunu öp də. Bahar, Bahar, sən nə canım, Aslan nə deyirdi? Heç nə, toyuna çağırırdı. Toy? Nə toy, ay qız? Bu qızla bu nə tez toy eləyəsi oldu? Zarafat eləyirəm. Deyirdi, gəl barışaq. Əl çəkmirdi, əl çəkmirdi. Barışmaq.
Bahar, sənə söz deyim, amma məndən incimə. Sən bu ərin yaman arsız deyir. O buydu uşaq məsələsindən sonra hələ gəlib deyir ki, gəl barışaq. Elə şey olur bacı. Bahar. Məndən sənə bir bacı kimi məsləhət. Sən gəl bu Aslandan barış. Sənin bu barışıq məsələn uzandıqca Aslan da uşaqlarını sayardır. Gülür. Ax. Ax sən ölməz. Zövqü. Hə. Deyəsən pul əvəzi bunu veriblər hə sənə? Ay yox, ay xeyransa. Mən sənə dedim ki, aparım bunu verim, pulumu alım gəlim. Getdim ora çatdım. Çatan kimi zəng elədim ki, qardaş, buradayam. Mənə dedi ki, biz elə bir saata gələrik. Başa düşdüm, mən dedim elə orada gözləyənə qədər gəlib öz isti evimdə gözləyərəm də. Nə vaxt zəng eləyərlər, onu da apaq verib pulumu alaram. Nətərdir Bahar xanım? Nədirsə, bahalı şeyə oxşuyur. Ooo, öz də bilirsiniz nətər bahalıdır, bilirsiniz nətər bahalıdır. Mənə dedi ki, bu səndən də bahadır. Zövqü? Hə? Ah! O adamları qınama yeysən. Hə? Onlar səni yaxşı tanımır ki. Onlar bilmir ki, sənin heç 15 manatlıq qiymətin yoxdur. Nə deyirəm? Bugün sabahı da var, nə olar? Çox sağ ol, xeyransa. Sən niyə onun xətrinə dəydin? Xətrinə dəydim mən. Gəli 30 deyərdim mən. Düz deyirsən, gəli 30 deyərdim. Bayaq da mənə öpmək istəyirdi. Nə? Zövqü! Otur, Rəhim, nə yaxşı gəldin? Bu darmacada yaman yaxşı gəldin, xoşuma gəldi. Hə, haycan, buyur. Aslanım, Rəhim, nə olar, mən biraz pul ver də. Ay, qurban olum, məndə pul nə gəzir? Əsən, hər dəfə gülə-gülə nəsə istəyirsən, məndən də nəsə çıxır iş. Soyuqda həmən belə çıxmır. Ürəyim, simicdə yenəmə də. Özüm üçün istəmirəm ki, uşaqlarımız üçün istəyirəm də, həkimə getməliyəm axı. Ay, qurban olun, mən demirəm həkimə pul verim. Həkimə pul vermək lazımdır, müayənə lazımdır. Amma sən gəlsən, hər dəfə məndən pul istəyirsən, gəh klip çəkdirirsən, gəh mahnı yazdırırsan, gəh nəmin mikrofon alsan, gəh o, bu. Mən elə sənə işləyirəm. Ürəyim, mənə işləməlisən də. Belə də ki, özün məni Rozuçka yoxşatdın. İndi altın çəkməli səndə. Yaxşı, yaxşı. Beş yüz bəsdir. Bugün nədə bədəyə? 11 manat pul qalır. Yəni, bugünlük bəs deyil, amma eyb yox. Onda nə? Üzümdən öpmən deyiniz olmasa sağ ol deyərdin də. Bahar kimdən evlənmək istəyirəm. Gəl, gəl, gəl bir stəkan çay içək, ay Bahar. Bu da belə. Al, qəşən şirniyyatla iç. Deyirəm indi, ay Bahar, sən bu sazla falabaxanı bəyənmədin də, hə? İstəmirəm də sazla falabaxanı, 48-ın biriydi. Yaxşı da, yaxşı, başa düşdük. Amma belə də olmaz da, gərək birini tapaq sənə. Ha, fikirləşirəm, ha, fikirləşirəm. Aaa, Bahar, yaxşı yadıma düşdü, biri var. Biri var, belə qəşək, belə əla ya namizətdir. Nağara ilə ruh çağırır. Özə deyirlər ki, əla babat ruh çağırandı ya. Nə deyirsən? Yaxşısan. Nə, yaxşıyam. Yox, sən yaxşı deyilsən. İstəmədin. Bunu da istəmədin. Yaxşı, bəs neyiniyək? Kimsə olmalıdır da sənin həyatında. Sən də bir xoşbəxtliyə layiq bir qadınsan da. Ah, Bahar, biri də var. Qoy, onu deyim, ürəyimdə qalmasın. Biznesmendir. İnanırsan, biznesmen əli pulla oynayır. Bir-bir-birizi görün, tanış olun, bəlkə bəyəndin. Nə biznesi ilə məşğuldur ki? Xaricdən falçı ləvazimatları gətirir. Nə deyirsən? Bəlkə bu faldan çıxasan, başqa kruqa girəsən.
Özün bilərsən. Özün xeyrəsən, ay xeyrəsən. Hə. O portret hanı, o şəkil var idi, portret hanı. Nə olub ki? Bənə nə olub, sərdən daxtara tapa bilmirəm. Nə? Hara qoymuş olarıq? Bayram həkim, pulu gətirmişəm, qalanda düzəldib gətirəcəm. Yox, papa olmadı ya, pulun hamısı yoxdur ya, bataya bax. Və onu deyirəm də, yəni yarısını da düzəldib gətirəcəm, narahat olmuyor. Bax, gəl şərti şunda kəsək. Ya pulun hamısını gətirəcəksən, ya da gedib inayətə deyəcəm. Yaxşı? Ayıb olsun sizə, mən heç sizdən gözləməzdim. Siz bu sənətə gələndə Hipokrata and içmirsiniz ki, xəstələrinizin sirrini heç kimə deməyəcəksiniz. Haa, xanım, bax, mən bu vaxtdaycan atamın canını and içməmişim. Amma indi deyirəm, atamın gövrünə and olsun. Pulun hamısını, laf belə artıqlamasıyla gətirməsən ha. İnayət bu məsələni biləcək. Bildin? Heç olmasa vaxt ver də. Yaxşı da, sabahları pul gəldi zor. Yox, əgər gəlmədi, mən inayət gilə gedəcəm. Malış, bax, görsən, yarpaqları olan hamısını təmizləyirsən. Sonra, bax, qozaları yığışdır. Bugün sabah qış düşəcək, soyuq olacaq. Get, dün. Təmizliyə? Hə, təmizli işinə. Tez. Arada içəri də bax. Yaxşı? Nəyə gəlib görəsən? Dayı oğlu. Hə? Salam əleyküm. Əleyküm salam. Sözüm var ya sənə. Gədə, ya yaxınlaş, yaxından denən, gəl. Hoş gördük. Necəsən? Sağ ol. Məşət cazırsan, ha buraları. Sağ ol. Xoşuma gəlir. Hə. Laf yaxşı. Dayı oğlu, bilmən bilirsən yoxsa yox, mən bilirəm ki, mənim səndən xoşum gəlmir. Mən də bilmirəm, sən bilirsən ya yox, mənim də səndən xoşum gəlmir. Hə, elə. Hə, elə. Yəni, bu qarşılıqlıdır. Hə, qarşılıqlıdır, əlbəttə ki. Hə. Yəni, belə deyək də, dayı oğlu. Bu qarşılıqlıq bir-birimizə qarşı olan qeyri-səmimi mi deyim, yoxsa nəsə bir elə bir münasibət ki, bu xoşa gəlməzdir münasibətdir, yəni. Nə qıldanırsan mənə? Deyəsən, alnım sağaldı ya sən. Alnıma nə olmuşdu ki? Bab, bab. Hə, yaxşı, yaxşı, yaxşı. Ya da sağlıq ya köhnə söhbətləri. Mən başqa söhbətə görə gəlmişəm. Hə. Bu, bilmən bilirsən yoxsa yox, Bahar. Aha. Evlənmə fikrindədir. Yəni, ara getmək istəyir də, qalə qurmaq istəyir. Amma bilmirəm kimə. Yəni, dayı oğlu, ola bilər sən idmançısan, ola bilər sən ikinci yer tutmuşsan nə vaxtsa da, amma yəni, o sənsənsə, o adam. Məndən incim, bizim problemimiz şişəcək. Bildiyin, olacaq fil. Doktor. Hə. Əsəblərim yerində deyil. Hə. Mənə deyimə. Yoxsa, bax, bir dəqiqə sənə brasok atacam burada. Məndən də incimə sonra. Hə. Əslində, o məsələ biraz mənə də düşündürür. Ay, sən. Deyəsən, o sazdan fala baxan var, On əməllərdir. Deyəsən, bu var ortalıqda. Sazla fala baxan kimdir, ha? Hə, nə bilim, bir nəfər çıxıb da indi sazla fala baxar. Deyirəm, bəlkə odur. Evlənmək istəyir onunla. Saz nədir, fala baxdığına da ki, nədarsan, ha? Gədə söhbət elək görək kimdir o. Gəl görək, ha, gəl, ha. Gəl, ha, səni qorxma, ha, gəl. Kim qorxur, ha? Yo, mən deyirəm də, alamaz, maşın atın, laf verim, sən sür. Hə, öz maşını da özün sür. Deyirəm, bəlkə biz köçək burdan. Deyək, pişdi ki, bura, babama gələr də bura yaxındı. Yox, deyirəm, yəni, öz evimiz olsun da. Öz evimizə görə deyilsənsə, onda babam gələr köçək, orada bizim evimizdir də. Sən elə hər şeyə bir şey tap. Alo.
Niyə xəstəxanadasınız? Ay, vay, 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 vay. Yaxşı, gəlirəm, gəlirəm. Eşdirsən, sən elə otur şəkillərini çək, mən gəlirəm indi. Bahar, hara gedirsən, nə olub? Xəstəxanaya. Niyə? Heç də Aslanla dayı oğlu götürüblər sazla fala baxanı qaçırdıblar. Onun da qohumları gəlib, onlar döyüblər. Dayanı, onu niyə qaçırsınlar ki? Yəqin fala baxdırırlarmış. Səncə? Nəysə, mən qaçdım. Ay, telefon qaldı. Yavaş, tələsmə. Amma yaxşı edib döyüblər, hə? Ha, burada niyə durubsan? Gəl keç səri. Yox, gəl bura görüm. Nə olubdur? Gəlmişəm sənə deyim ki, məni xəstəxanadan çıxartdılar, həkimlik lisensiyasında əlimdən aldılar. İnan, imkanım yox deyil. Yəni, pul vəziyyəti bilsən də o deyil. Da, üzürlü say da məni. Nə pul? Mən səndən pul istədim. Bir soruş gör, niyə görə çıxardım? Doğrudan, sən niyə işdən çıxardılar? Yenə doğum otağına işçilik gidirsən, eləmi? Yox, nə içkili. Sənin bu oğlun sevgilisinin hamiləliyinə görə. Başa düşməli. Demək istəmirdim, amma deyirəm. Deyim. Bu Roza gəldi mənim yanıma. Dedi ki, mən hamilə deyiləm. Mənə üçün bir də yalandan sənət düzət ki, güya mən hamiləyəm. Mən axmaqda 5-10 mağpula görə nəfsimi boğa bilmədim. O yalandan sənəti düzətdim. Xəstəxanada da xəbər tutdular, mənə işdən çıxartdılar. Ha, yaman pis oldu, yaman pis oldu. Daha görəm, Roza hamilə deyil.